Muhterem Cənab Prezident, Cənab Ali Başkomandan, əmrinizə uyğun olaraq mərc edirəm ki, Xudafərin körpüsü və ərazisi işğaldan azad edilmişdir. Hal-hazırda Azərbaycan bayrağı burada dalğalanmaqdadır. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, Qarabağ Azərbaycandır. Oktyabrın 18-də Rəşadətli Azərbaycan ordusu 1993-cü ildə Ermənistan Respublikasının silahlı qüvvələri tərəfindən işğal edilmiş, Cəbrayıl rayonunun ərazisində yerləşən dünya əhəmiyyətli tarixi memarlıq abidəsi olan Xudafərin körpülərini işğaldan azad edib. Bununla da 27 ildən sonra Xudafərin körpülərinin üzərində Azərbaycan Respublikasının üç rəngli bayrağı ucaldılıb. Tarix boyu Azərbaycanın quzeyi ilə güneyini birləşdirən Xudafərin körpüsü Azərbaycan xalqının mənəvi birliyinin simvoluna çevrilib. 15 aşırımlı körpünün antik dövrdə inşa edilmiş digər bir körpünün dayaqları üzərində tikildiyi ehtimal edilir. Coğrafi mövqeyinin əlverişli olması, yəni sahillərinin sal qayalarla əhatələnməsi burada körpünün tikilməsinə şərait yaradıb. Körpünün tağları bişmiş kərpicdən yığılsa da doldurucu kimi çay daşından istifadə edilib. Tikilmə tarixinə görə dövrünün möhtəşəm mühəndis qurularına olan Xudafərin körpüləri Azərbaycan Respublikası ilə İran İslam Respublikasının dövlət sərhədində yerləşən möhtəşəm tarix abidədir. Xudafərin körpüsünün işğaldan azad edilməsi hərbi baxımdan strateji uğur, tarixi ədalətin bərpası, xalqımızın öz mədəniyyət incilərinə sahib çıxması ilə yanaşı, həm də İranla Azərbaycan arasında iqtisadi əlaqələrin möhkəmləndirilməsi, bölgənin sosial-iqtisadi inkişafına mühüm təkan verəcək hadisədir. Elə 4 il əvvəl, yəni 2016-cı ilin fevralında Azərbaycan Respublikası hökuməti ilə İran İslam Respublikası hökuməti arasında Araz çayı üzərində Xudafərin və Qız qalası hidroqovşaqlarının və su elektrik stansiyalarının tikilməsinin davam etdirilməsi, istismarı, energetika və su ehtiyatlarından istifadə sahəsində əməkdaşlıq haqqında saziş imzalanıb. Bu saziş Prezident İlham Əliyevin uzaqgörən siyasətinin növbəti real nümunəsidir. Xudafərin hidroqovşağı bəndinin tikintisi demək olar ki, tamamlanıb. Qız qalası hidroqovşağının bəndində isə işlər yekunlaşmaq üzrədir. Bu layihələrin reallaşması Azərbaycana illik 368 milyon kilovat saat elektrik enerjisi istehsalı, mövcud 252 min hektar torpaq sahəsi üzrə suvarmanın yaxşılaşdırılması və 8 min hektar yeni əkin sahələrinin suvarılması imkanı yaradacaq. Xudafərinin işğaldan azad olunması Prezident İlham Əliyevin nə qədər uzaq görən siyasətçi olduğunu bir daha göstərdi. 4 il öncə imzalanan saziş işğalçı Ermənistanın Araz çayı üzərindəki qanunsuz fəaliyyətinin qarşısını aldı. Məsələyə bugünün reallığından, yəni həmin ərazilərin işğaldan azad olunması prizmasından baxdıqda aydın görmək olur ki, bu addımla həm də qarşıdan gələn dövrdə həmin bölgənin sosial-iqtisadi inkişafına böyük təkan verəcək mühüm bir layihə həyata keçirildi. İnşa edilmiş su elektrik stansiyaları, hidroqovşaqlar vasitəsilə Azərbaycanın işğaldan azad edilən ərazilərinin su və enerji təchizatı problemləri həll ediləcək. Bölgənin qısa müddətdə bərpası və inkişaf etdirilməsi mümkün olacaq. Qeyd edək ki, müstəsna universal dəyəri, planşaftı, yüksək memarlıq mühəndis həlli, eləcə də iki ölkə ərazisində yerləşdiyini nəzərə alaraq, Xudafərin körpülərinin UNESCO-nun dünya mədəni irs siyahısına salınması məqsədi ilə Azərbaycan Respublikası İran İslam Respublikası ilə birgə tədbirlərin həyata keçirilməsini nəzərdə tutur.